Salam. Biz Mərkəzi Salam. Kitabxananın 3 saylı Gənclər Filialı Evdə Qal Mütailə Et kampaniyasına qoşulmuşuq. Biz axal vətəndaşlarla görüşüb, gətirdiyimiz kitabları təqdim edirik. Evdə siz həm istirahat edəsiniz, həm mütailə edəsiniz və həm də sağlamlığınızı qoruyasınız. Bizim kitabxananın telefon nömrələri var. Biz onları sizə təqdim edəcəyik. Bu kitabları oxuyub qutarandan sonra biz gəlib kitabları sizdə yenidən dəyişəcəyik. Və istədiyiniz bir kitablar olsa bizə deyib, biz sizə həmin kitabları təqdim edəcəyik. Biz bu koronavirus xəstəliyi ilə, virus ilə əlaqədar olaraq biz bu Evdə Qal Mütailə Et kampaniyasına qoşulmuşuq. Sağlamlığınızı, siz ahılların sağlamlığını qorumaq üçün biz bu yolla sizə xidmət edirik. Çox sağ olun. Bu böyük tədbirdir. Və deyən işçilərin qayğısı sayəsində biz kitabları əldə edib oxuyacaq. Çox sağ olun, sizə minnətdarım. Biz də sizə təşəkkür edirik. Bizlərin sözünü dinləyib siz sağlamlığınızı qoruyursunuz. Çox sağ olun, təşəkkür edirik sizə.